İsa əleyhissalam yol gedir, yanında həvarisi. Bir dənə də mənim kimi günahkar baxır, deyir ona baxır bəxtəvər. Peyğəmbər gedir, bu da onun dalıyca gedir. Məndə nə ləyaqət var? Deyir birdən düzdür mən nalayiq adamam, günahkar adamam. Heç ləyaqətim yoxdur. Amma biraz düşüm dallarıca mən də yol gedir. Yol gedir bir neçə addım. İsa əleyhissalamın həvarisi baxır, deyir, ey Allahın peyğəmbəri bu günahkarı qov. Bu kimdir ki bizlə yol gedir? Allahdan nida gəlir, vəh gəlir İsa peyğəmbərə. Günahkara denən ki günahlarını bağışladım. Yanındakına denən ki savablarını sildim. Bu özündən razı oldu ona görə. O özünü günahkar bildi ona görə. O özünü heç bildi, onu bağışladım. Bu özünü nəsə hesab elədi ona görə. Kim olursan ol, amandır, özünü nəsə hesab eləmə. Əlboşluq hissi ilə gəl.